Səhiyyə Nazirliyinin Elmi Tədqiqat Tibbi Bərpa İnstitutunda əsaslı şəkildə yenidən qurmadan sonra yaradılan şəraitlə tanış olmaq üçün Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva bura gəldilər. Səhiyyə Naziri Oqtay Şirəliyev dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. Bu binada 1934-cü ildə Bakı şəhəri Səhiyyə Şöbəsinin nəzdində balneofizioterapevtik institutu yerləşib. 2 il sonra isə bu institutun bazasında Azərbaycan Dövlət Kurortologiya və Fizioterapiya İnstitutu yaradılıb. 1988-ci ildə bu institut Naftalan şəhərindəki problem laboratoriyası ilə birləşdirilərək elmi tədqiqat, tibbi bərpa və təbii amillərlə müalicə institutu adlandırılıb. 1999-cu ildə isə bu tibb müəssisəsinin adı, profili və fəaliyyətinə uyğunlaşdırılaraq elmi tədqiqat, tibbi bərpa institutuna dəyişdirilib. Azərbaycanda bütün sanatoriya və kurort müəssisələrinin elmi cəhətdən əsaslandırılması, orada aparılan müalicə bu institut tərəfindən hazırlanmış elmi metodik tövsiyələr əsasında aparılır. İnstitutda konsultativ poliklinika şöbəsi, stasionar, diaqnostik tədqiqatlar bölməsi və fiziki üsullarla müalicə şöbələri fəaliyyət göstərir. Tibb ocağının stasionar hissəsində terapiya, artrologiya və nevrologiya şöbələri olacaq. Diaqnostik tədqiqatlar bölməsində 3 laboratoriya yaradılıb. Kliniki immunologiya, biokimyavi və kliniki neyrofiziologiya laboratoriyalarında ən müasir avadanlıq quraşdırılıb. Bu avadanlıq laborator müayinələri qısa müddətə həm də keyfiyyətlə aparmağa hər tərəfli imkan verir. Müalicəvi şöbələrə isə Naftalan və müalicə şöbəsi, fizioterapiya və tibbi bərpa şöbəsi, həmçinin müalicəvi bədən tərbiyəsi kabineti aiddir. Elmi tədqiqat tibbi bərpa institutundakı oftalmoloq, stomatoloq, terapevt, ultrasəslə müayinə, elektrokardioqramma, balneoloji vanna və digər otaqlar ən zəruri müasir tibbi avadanlıqla təchiz olunub. İnstitutun elm bölməsində 43 elmi işçi, klinika bölməsində 43 həkim, 76 tibb bacısı və 118 nəfər digər işçi olmaqla burada ümumilikdə 280 nəfər çalışır. İşçilərin 20 nəfəri fəlsəfə doktoru, 3 nəfəri tibb elmləri doktoru, 2 nəfəri professor, 1 nəfəri isə professor, əməkçilər elm xadimi olmaqla Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvüdür. Son illərdə müasir tibb müəssisələrinin yaradılması, mövcud tibb, o cümlədən tibbi bərpa ocaqlarının yüksək səviyyədə yenidən qurulması, Prezident İlham Əliyevin rəhbərliyi ilə səhiyyə sisteminin təkmilləşdirilməsi, onun maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində icra edilən layihələrin mühüm tərkib hissəsidir. Səhiyyə sistemində aparılan ardıcıl islahatlar nəticəsində bu gün bu sahə yeni, müasir mərhələyə qədəm qoyub. Təqdirə layiq haldır ki, bu gün Azərbaycanda yaradılan tibb ocaqları müasir avadanlığı ilə seçilir. Bu cür müasir səhiyyə ocaqlarının yaradılması ilk növbədə vətəndaşların sağlamlığının qorunması və bərpası, onların müayinə, müalicə işini yüksək səviyyədə qurmaq üçün atılan addımlardandır. Belə tibb mərkəzlərinin yaradılması, onların müasir, son texnoloji yeniliklərə əsaslanan avadanlıq və qurğularla təchiz olunması həm də ölkəmizin ümumi inkişafının göstəricisidir. Bütün bunlar sübut edir ki, səhiyyə sisteminin təkmilləşdirilməsi Azərbaycanda həyata keçirilən dövlət siyasətində prioritet məsələ kimi daim diqqət mərkəzindədir. Sonra Prezident İlham Əliyev müəssisənin kollektivi ilə görüşdü. Bugün Elmi Tədqiqat Tibbi Bərpa İnstitutunun əsaslı təmirdən sonra açılışını biz qeyd edirik. Bu münasibətlə bu institutun kollektivini ürəkdən təbrik edirəm. Bu gözəl hadisə münasibəti ilə bütün xalqımızı təbrik edirəm, çünki bu institutun Azərbaycanda xüsusi yeri vardır. Təxminən bir əsrə bərabər ömrü olan bu bərpa mərkəzinin yenidən qurulmasından sonra indi ikinci həyatı başlayır. Mən indi bura gələrkən stendlərdə mənə göstərdilər bunun əvvəlki vəziyyəti, tikinti zamanı olan şəkillər çox böyük maraq doğurur. Hələ 1925-ci ildə institutun İkincisi ilə bağlı müvafiq göstəriş verilmişdir və 100 ilə yaxın müddət ərzində bu institut Azərbaycan sakinlərinə xidmət göstərmişdir. Siz burada işləyən yoldaşlar yaxşı bilirsiniz ki, bu institutun ölkəmizin səhiyyə sistemində xüsusi yeri var və bilirəm ki, təmir zamanı vətəndaşlar gözləyirlər ki, tezliklə bu institut açılsın ki, bu imkanlardan istifadə oluna bilsin. Əlbəttə ki, bugün burada yaradılan müasir şərait ən yüksək standartlara cavab verir. Həm təmir tikinti işləri çox böyük peşəkarlıqla, böyük zövqlə
aparılıb, həm burada quraşdırılan müasir avadanlıq əlbəttə ki, xəstələrə ən yüksək səviyyəli xidmət göstərəcək. Və bugün öz sağlamlığını bərpa etmək istəyənlər mütləq buraya gəlib şəfa tapacaqlar və öz sağlamlığını bərpa edəcəklər. Bu institut memarlıq baxımından da çox gözəl memarlıq abidəsidir. Həm xarici görünüşü, həm daxili memarlığı, dizaynı göz oxşayır. Və institutun sahəsi də çox böyükdür. 14600 kvadrat metr sahədə yerləşir və burada yenə də demək istəyirəm ki, ən yüksək səviyyədə xidmət göstəriləcəkdir. Bu bir daha ölkəmizin səhiyyə sahəsinə göstərdiyi diqqətin təzahürüdür. Bir də onu göstərir ki, insanların sağlamlığı bizim üçün ən birinci vəzifədir. Və təsadüfi deyil ki, son 15 il ərzində 600-dən çox, hardasa 650-yə yaxın tibb müəssisəsi tikilib və ya əsaslı şəkildə təmir edilib, bax bu səviyyədə təmir edilib və bugün ölkəmizin istənilən yerində yüksək keyfiyyətli tibbi xidmət almaq mümkündür. Demək olar ki, mərkəzi şəhər və rayon xəstəxanalarının tikintisi və əsaslı təmiri prosesi başa çatır. Bir neçə xəstəxana öz açılışını gözləyir. Əminəm ki, yaxın 1-2 ildə bu məsələdə öz həllini tapacaq. Və bu demək olar ki, ölkəmizin səhiyyə sisteminə verilən çox böyük töhfədir. Çünki bugün hər bir şəhərdə rayonlarımızın mütləq əksəriyyətində ən müasir standartlara cavab verən tibb müəssisələri fəaliyyət göstərir və vətəndaşlara xidmət göstərir. Əgər buna biz nail olmasaydıq, əgər səhiyyə sahəsinin maddi texniki bazasını yaratmasaydıq, biz bugün apardığımız siyasəti apara bilməzdik. Çünki bugün sosial siyasətin tərkib hissəsi olan səhiyyə sahəsindəki islahatlar, qoyulan investisiyalar bir məqsədi güdür ki, Azərbaycan vətəndaşları sağlam olsunlar, Azərbaycanda yüksək səviyyəli tibbi xidmət ala bilsinlər. Bildiyiniz kimi, hər il son illərdə 5 milyondan çox Azərbaycan vətəndaşı pulsuz bütün ölkə üzrə tibbi müayinədən keçir və aşkar olunan xəstəliklər ondan sonra müalicə olunur. Və Azərbaycan nadir ölkələrdəndir ki, belə geniş miqyaslı sosial layihə icra edilir. Mən dəfələrlə öz fikirlərimi bildirmişdim ki, Azərbaycan vətəndaşları ildə ən azı bir dəfə tibbi müayinədən keçsinlər və şadam ki, bu çağırışlar indi həyatda öz əksini tapır. Xüsusilə nəzərə alsaq ki, hər bir yerdə müayinədən keçmək, diaqnostikadan keçmək üçün şərait var və 5 milyondan çox insanın bu imkanlardan istifadə etməsi bizim siyasətimizin qələbəsidir. Ölkəmizdə bu sahədə aparılan işlər beynəlxalq təşkilatlar tərəfindən də yüksək qiymətləndirilir. BMT-nin minillik hədəfləri proqramı çərçivəsində, bu cümlədən səhiyyə sahəsində aparılan işlər yüksək qiymətə layiqdir. Ümumdünya Səhiyyə Təşkilatı bizim işimizi yüksək qiymətləndirir. Bir sözlə, bu sahədə aparılan islahatlar və dövlət tərəfindən qoyulan vəsait öz nəticəsini verir. Nəticə də ondan ibarətdir ki, Azərbaycan vətəndaşları sağlam olsunlar. Gənc nəsil sağlam həyat tərzi aparsın, pis vərdişlərdən uzaq olsun və sağlamlığı təmin etmək və bərpa etmək üçün bütün şərait Azərbaycanda var. Bu institutun fəaliyyətə yenidən başlaması bir də demək istəyirəm ki, bu sahədə atılan çox önəmli addımdır. Mən sizi bu gözəl hadisə münasibəti ilə təbrik edirəm və qarşıdan gələn Dünya Azərbaycanlılarının Həmrəylik günü və Yeni İl bayramı münasibəti ilə təbrik edirəm. Sizə uğurlar arzulayıram. Sağ olun. Səhiyyə Naziri Oktay Şirəliyev səhiyyə sisteminin müasirləşdirilməsi istiqamətində görülən işlərə görə Prezident İlham Əliyevə minnətdarlığını bildirdi. Mühtərəm cənab Prezident, çox hörmətli Mehriban xanım,
Siz hər il yeni il ərəfəsində həmişə bir tibb müəssisəsini açırsınız. Bu gün də çox sağ olun, açılışda iştirak eləmişsiniz. Səhiyyəmə bağlı xoş sözlər görə biz sizə dərin hörmət və ehtiramımızı bildirmək istəyirik. Siz, cənab prezident, səhiyyənin doğrudan da bütün problemləri, ümumiyyətlə səhiyyə həmişə diqqətlə, qayğı ilə yanaşmışsınız. Bu da o deməkdir ki, insanların sağlamlığı, gənc nəslin sağlam böyüməsi sizə ən vacib meyarlardan biridir. Bu bizim dövlətin siyasətidir, bu sizin siyasətinizdir. O siyasətin arxasında yüzlərlə yeni xəstəxanalar, tibb mərkəzləri, ən müasir avadanlıq, təhsil üçün ən müasir xarici klinikalara göndərilən tələbələrdir, tibb işçiləridir, mütəxəssislərdir. Bütün bunlara görə biz sizə çox dərin minnətdarıq. Can Prezident, siz də Mehriban xanımda tibb işçilərlə görüşəndə, tibb ictimaiyyətlə görüşəndə həmişə xüsusi vurgulayırsınız ki, həkim xüsusi sənətdir. Həkim gərək bilikdən, bacarıqdan başqa çox vacibdir. Şövkət, mərhəmət və həmişə həkimləri, tibb işçilərə çox yüksək qiymət vermişsiniz. Çalışacaq ki, o yüksək qiymətə biz layiq olaq. Çox sağ olun, Can Prezident. Sağ olun, sağ olun. Sonra xatirə şəkli çəkdirildi.